elə gənc nəsil yetişdirilməlidir ki, həm bilikli, savadlı olmalıdır, həm vətənə bağlı olmalıdır. Xarici təsirə boyun əyməməlidir. Qürurlu olmalıdır. Zatən qürurlu olmaq üçün bizim şanlı müharibələrimizdən sonra, İkinci Qarabağ müharibəsindən və antiterror əməliyyatından sonra qürurlu, əgər biz olmasaq, onda hansı xalq olmalıdır? Bu parlaq qələbəni cəmi 44 gün ərzində şəhidlər verərək, Allah bütün şəhidlərimizə rəhmət eləsin, kim qazana bilir? Bir neçə saat davam edən antiterror əməliyyatı ki, separatçılığın kökü kəsildi Azərbaycanda. Böyük xarici təzyiq altında və başqa faktorları heç mən demirəm. Kim edə bilərdi? Yəni, öz ölkəmizlə, xalqımızla fəxr etmək üçün ən çox haqlı olan xalq Azərbaycan xalqıdır. Ona görə biz daim diqqətli olmalıyıq. Yenə deyirəm, bütün cəmiyyət və mən Xankəndidə də bunu dediyim, tərbiyənin əsas mənbəyi ailə və məktəbdir. Bu əsasdır və təbii ki, də cəmiyyət. Cəmiyyətdə hökm sürən abhava, ümumi, necə deyərlər, iqlim, bütün bunlar gənc nəslin şuuruna, gələcəyinə ciddi təsir göstərir. Ona görə bu məsələ daim diqqət mərkəzində olmalıdır. Əminəm ki, belə də olacaq. O cümlədən bizim deputatlar da təbii olaraq öz seçiciləri ilə görüşlər əsnasında bu məsələni daim diqqətdə saxlasınlar.